Oktyabrın 10-da Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin və Bakı Dövlət Universitetinin birlikdə keçirdikləri Ərəb filologiyası sahəsində gənc alimlərin və tələbələrin arasında görkəmli şərqşünas alim Aida İmanquliyevanın xatirəsinə həsr olunan məqalə müsabiqəsinə yekun vurulub. Tədbirdə çıxış edən Bakı Dövlət Universitetinin rektoru akademik Abel Məhərrəmov Aida İmanquliyevanın zəngin elmi fəaliyyətindən, şərqşünaslığın inkişafındakı müstəsna xidmətlərindən danışıb. Bildirilib ki, alimin əsərləri dünya şərqşünaslığı xəzinəsinə daxil olan çox dəyərli araşdırmalardır. Dövlət Komitəsinin sədri Ciran Hüseynova 20 il bundan əvvəl dünyasını dəyişən böyük alimin keçdiyi 53 illik həyat yolundan zəngin və dəyərli elmi fəaliyyətindən danışıb. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin dekanı İlxan Əzizov isə professor Aida İmanquliyevanın özündən sonra Azərbaycan şərqşünaslığını zənginləşdirən qiymətli elmi irs qoyduğunu xatırladı. Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialının rektoru professor Nərgiz Paşayeva Aida İmanquliyevanın elmi fəaliyyətindən danışıb. Nərgiz Paşayeva qeyd edib ki, müasir tələbələr Aida İmanquliyevanı görməsələr də onun yazdığı elmi kitabları, əsərləri oxumaqla Azərbaycanın elm, mədəniyyət, təfəkkür tarixində yeri olan belə əvəzsiz alim haqqında geniş məlumat əldə edə biləcəklər. Gələcək nəsillər, xüsusilə də şərqşünaslıq elmi ilə məşğul olan hər bir tədqiqatçı Aida İmanquliyevanın zəngin elmi irsindən istifadə edəcək və onun əsl alim kimi keçdiyi şərəfli ömür yolunu yenidən öyrənəcəklər. Professor Nərgiz Paşayeva bu cür müsabiqənin keçirilməsinin gənc alimlərə müsbət təsir göstərdiyini, Aida xanım İmanquliyevanın həyat və fəaliyyətinin onlar üçün yaxşı nümunə olduğunu bildirib. Tədbirdə görkəmli alimin həyatına həsr olunan film nümayiş etdirilib. Sonda Aida İmanquliyevanın adın olmasının 73-cü il dönümünə həsr edilən Ərəb filologiyası sahəsində məqalə müsabiqəsinin qalibləri mükafatlandırılıblar.